Lənkəran rayon polis şöbəsi əməkdaşları keçirdikləri əməliyyat tədbirləri nəticəsində əvvəllər məhkum olunmuş Lənkəran rayon Yuxarı Nüvədi kənd sakini 1980-ci il təvəllüdlü Mustafayev Davud Sabiroğlunun yaşadığı evdə tiryəkxana aşkarlayıb. Evə baxış keçirən zaman 34 qutuda 182 qram marixuana, 14 bükümdə 32 qram həşiş, 7 bükümdə və 1 ədəd telefon bükümündə 57 qram heroin, 150 qram çətənə bitkisinin toxumu, 1 ədəd elektron tərəzi, marixuana çəkmək üçün istifadə edilən Belomora Kanala siqareti, vest siqaretləri, 10 ədəd heroindən istifadə etmək üçün şpriz, distilə olunmuş su ampulası aşkar olunaraq götürülmüşdü. Polisin evə baxış keçirdiyi zaman ev sahibi olan Davud Mustafayev qaçaraq gizlənməyə macal tapıb. Əməliyyat zamanı evdə yaxalanmış Davudun digər həmkəndliləri 1976-cı il təvəllüdlü əvvəllər məhkum olmuş İsfəndiyar Mustafayevin üzərindən 0,5 qram, 1993-cü il təvəllüdlü Murad Həbibovun üzərindən 0,1 qram heroin aşkar olunaraq götürülüb. Lənkəran şəhər rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində Lənkəran rayon Yuxarı Nüvədi kənd sakini Mustafayev Davud Sabirovun evinə baxış keçirilərkən orada külli miqdarda müxtəlif çeşiddən artıq vasitə aşkarlanaraq götürülmüşdür. Bundan başqa əməliyyat axtarış tədbiri zamanı evinə baxış keçirilərkən üzərində narkotik vasitə saxlayan 3 nəfər şəxs yaxalanaraq polis şöbəsinə gətirilmişdir. Evində tiryəkxana saxlamaqla təşkil edən Mustafayev Davud Sabiroğlu sindana yanıldığına görə yaxalanması istiqamətində tərəfimizdən əməliyyat axtarış tədbirləri davam etdirilir. Faktla bağlı Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 230.1 və 230.2-ci maddəsi cinayət işi başlanaraq istintaq aparılır. Gülər Quliyeva, Rəhman Məlikov, Dünya TV.